Salam əziz şagirdlər, riyaziyyat dərsimiz başladı. Dərsimizin bugünkü mövzusu məsələlərdir. Bunun üçün biz sizinlə dərslik səhifə 67-də olan məsələləri yerinə yetirəcəyik. Tapşırıq 1. Lalə sinif yoldaşlarından ən çox sevdikləri fəslin adını söyləməyi xahiş etdi. O, cavabları cədvəldə qeyd etdi. Cədvələ əsasən sualları cavablandırın. Gəlin əvvəlcə cədvələ nəzər yetirək. Cədvəldə fəsillər sütununda fəsillərin adı siyahı şəklində verilib, qarşısında isə hər fəsli neçə uşaq sevdiyi qeyd olunub. Suallara cavab verək. A bəndi. Yaz və yay fəsillərini cəmi neçə uşaq sevir? Siyahıdan yaz və yay fəsillərinə diqqət yetirək və onların qarşısındakı uşaq saylarını müəyyən edək. Yazı 8 nəfər, yayı isə 10 nəfər sevir. Onların cəmini tapaq. 8 üstə gəl 10 bərabərdir 18 uşaq. Hansı fəsilləri eyni sayda uşaq sevir? Uşaqların sayı olan xanalara diqqət yetirək, hansı ədədlər eynidir? 10 ədədi 2 dəfə verilib. Baxaq, 10 sayı hansı fəsilləri göstərir? Qışı və yayı. Deməli, qış və yay fəslini sevən uşaqların sayı eynidir. C bəndi, hansı fəsli 8 uşaq sevir? Uşaqların sayı olan sütuna diqqət yetirək, hansı xanada 8 ədədi qeyd olunub? Hansı fəsli göstərir 8 sayı? Yaz fəslini. Deməli, 8 uşaq yaz fəslini sevir. Tapşırıq 2. Anar 4 həftə ərzində günəşli günlərin sayını piktoqramda təsvir etdi. Sualları cavablandırın. Piktoqramda həftələr nömrələrlə siyahı şəklində verilib, qarşısında isə hər həftədə neçə gün günəşli olubsa, onların sayına uyğun anar günəş təsvir edib. A bəndindəki suala diqqət yetirək, ilk 3 həftədə günəşli günlərin sayı nə qədərdir? Birinci həftədə günəşli günlərin sayı 3-ə, ikinci həftədə 4-ə, üçüncü həftədə də 4-ə bərabərdir. Gəlin onların saylarının cəmini tapaq, yəni 3 üstə gəl 4, üstə gəl 4 bərabərdir. 11 gün. B bəndi, son 2 həftədə cəmi neçə günəşli gün oldu? Son 2 həftə deyəndə biz cədvəlin son 2 sətrinə diqqət yetirəcəyik, yəni 3-cü və 4-cü həftələrə. 3-cü həftə 4 gün, 4-cü həftə isə 5 gün günəşli hava olub. Onların cəmini tapaq, 4 üstə gəl 5 bərabərdir 9 gün. C bəndi, hansı həftədə günəşli günlərin sayı daha çoxdur? Piktoqrama diqqət yetirək, hansı həftədə təsvir olunan günəşlərin sayı çoxdur? 4-cü həftədə, deməli, ən çox günəşli günlər 4-cü həftədə olmuşdur. Tapşırıq 3. Piktoqrama əsasən sualları cavablandırın. Piktoqramda bizə dərnəyə gedən şagirdlər haqqında məlumat verilib. Siyahı şəklində dərnəklərin adları, qarşısında isə hər dərnəyə neçə uşaq getdiyini göstərən təsvirlər verilib. Rəqs dərnəyinə neçə şagird gedir? Siyahıdan rəqs dərnəyini seçək və onun qarşısında neçə təsvir olduğuna diqqət yetirək. Cəmi 4 təsvir var, deməli rəqs dərnəyinə 4 şagird gedir. Hansı dərnəklərə gedən şagirdlərin sayı eynidir? Təsvirlərə diqqət yetirək, hansı xanalarda verilən təsvirlərin sayı eynidir? Doğrudur, rəqs və musiqi dərnəklərinin qarşısında verilən təsvirlərin sayı eynidir. Deməli, rəqs və musiqi dərnəklərinə gedən uşaqların sayı da eynidir. C bəndi, hansı dərnəyə daha çox şagird gedir? Hansı dərnəyin qarşısında verilən təsvirlərin sayı daha çoxdur? Əlbəttə ki, idmanın. Deməli, idman dərnəyinə gedən şagirdlərin sayı da daha çoxdur. Tapşırıq 4. Anar 16 yoldaşından hansı idman növünü daha çox sevdiyini soruşdu. Onlardan 3 nəfər üzgüçülüyü, 5 nəfər şahmatı, qalanları isə futbolu sevdiyini söylədilər. Hansı piktoqram bu məlumatı doğru əks etdirir? Məsələnin şərtinə diqqət yetirək, Anarın dostlarından 3 nəfər üzgüçülüyü sevir. Piktoqramlara nəzər yetirək, üzgüçülüyün qarşısında neçə təsvir verilib? Hər iki məhdə də 3 təsvir. Bəs şahmat dərnəyinə baxaq. 5 nəfər sevirsə, şahmat dərnəyinin qarşısında neçə təsvir var? Hər birində 5 təsvir var. Deməli, üzgüçülük və şahmata gedən uşaqların sayını göstərən təsvirlər doğru çəkilib. Elə isə gəlin sizin də futbolu sevən uşaqların sayını müəyyən edək. Ümumilikdə 16 yoldaşının arasında Anar sorğu keçirdi. Onlardan
3-ü üzgüçülüyü, 5 nəfəri isə şahmatı sevir. Gəlin, yerdə qalan uşaqların sayını, yəni futbolu sevən uşaqların sayını müəyyən edək. 3 nəfər üzgüçülüyü, 5 nəfər şahmatı sevirsə, neçə nəfər olur? 3 isə gəl 5 bərabərdir 8 nəfər. Deməli 8 nəfər üzgüçülük və şahmatı sevir. 16 uşaqdan 8 nəfər üzgüçülük və şahmatı sevirsə futbolu neçə nəfər sevir? Gəlin tapaq. 16 çıxılsın 8 bərabərdir 8 nəfər. İndi isə piktoqramlara diqqət yetirək. Hansı piktoqramda futbolu sevən uşaqların sayını təsvir etmək üçün 8 ədəd şəkil var? Gəlin sayaq. 1-ci bənddə 1, 2, 3, 4, 5, 6, 7 təsvir. 2-ci bənddə isə 1, 2, 3, 4, 5, 6, 7 və 8 təsvir var. Deməli, doğru cavab B bəndi idi. İş dəftəri səhifə 65 və 66-da olan bir neçə tapşırıqada nəzər yetirək. Tapşırıq 1. İlxan məktəbdə keçirilən şənlikdə şiir deyən, mahnı oxuyan və rəqs edən şagirdlərin sayını piktoqramda təsvir etdi. Amma onu cədvələ keçirəndə səhvlərə yol verdi. Cədvəldəki səhvləri düzəld. Deməli, piktoqramda verilən məlumatlar doğrudur. Biz isə cədvəldəki səhvləri müəyyən etməliyik. Piktoqrama diqqət yetirək. Şagirdlərin fəaliyyətləri siyahı şəklində verilib, şiir deyənlər, mahnı oxuyanlar və rəqs edənlər və hər birinin sayına uyğun da təsvirlər qarşısında verilib. Gəlin baxaq, şiir deyən neçə şagird var? Sayaq, 5 şagird var. Bəs cədvəldə necə göstərilib? Şiir deyən şagirdlərin sayı 5-dirmi? Xeyr, 4 verilib. Gəlin düzəldək. İndi isə mahnı oxuyanların sayını müəyyən edək. Mahnı oxuyan neçə şagird var idi? 4 şagird. Bəs cədvəldə necə verilib? 7 şagird. Bu səhvi də düzəldək. Və sonuncu, rəqs edənlər neçə nəfərdir? 7 nəfər. Bəs cədvəldə neçədir? 5 nəfər. Gəlin, bu səhvi də düzəldək. Artıq cədvəlimiz də hazırdır. Tapşırıq 2. Şəkilə əsasən cədvəli tamamla və tapşırıqları yerinə yetir. Şəkildə akvarium verilib və akvariumun içərisində müxtəlif su heyvanları var. Digər tərəfdə isə bizim cədvəlimiz verilib. Cədvəldə heyvanların sayını həm tellərlə, həm də ədədlə göstərməliyik. Məsələn, əvvəlcə balıqların sayına diqqət yetirək. Akvariumda 7 ədəd balıq var, ona görə də çəkilən tellərin sayı 7-dir. Say xanasına da ədədlə 7-ni qeyd edək. İndi isə dəniz atının sayına diqqət yetirək. Akvariumda neçə ədəd dəniz atı var? Doğrudur, 5. Gəlin tellərlə təsvir edək və ədədlə sayını yazaq. Xərçənglərin sayına baxaq. Akvariumda 5 ədəd xərçəng var. Yenə tellərlə təsvir edək və ədədlə sayını yazaq. A bəndindəki sualı cavablandıraq. Sayı ən çox olan su heyvanını haşiyəyə al. Say olan xanalara diqqət yetirək. Sayı ən çox olan su heyvanı hansıdır? Balıq. Balığı haşiyəyə alaq. B bəndinə baxaq, sayı eyni olan su heyvanlarını haşiyəyə alın. Yenidən cədvəlimizə baxaq, sayı eyni olan su heyvanları hansılardır? Bəli, dəniz atı və xərçəng, hər ikisinin sayı 5-ə bərabərdir. C bəndinə baxaq, balıq və xərçəngin saylarının fərqini tapın. Balıqların sayı 7, xərçənglərin sayı isə 5-ə bərabərdir. Gəlin onların sayı fərqini tapaq, yəni 7 çıxılsın 5 bərabərdir 2-yə. Su heyvanlarının ümumi sayını hesabla. Ümumi sayını deyəndə biz heyvanların sayları cəmini tapmalıyıq. Gəlin tapaq. 7 üstə gəl 5 üstə gəl 5 bərabərdir 17. Deməli, akvariumda cəmi 17 su heyvanı var. Tapşırıq 4. Lalə yoldaşlarından daha çox hansı novruz şirniyyatını sevdiklərini soruşdu. O, aldığı cavabları cədvələ yazdı. Cədvələ əsasən tapşırıqları yerinə yetir. Cədvələ diqqət yetirək, cədvəldə siyahı şəklində paxlava, şəkərbura və qoğal qeyd olunub. Hər birinin qarşısında da onları sevən uşaqların sayı yazılıb. İndi isə suallara cavab verməyə çalışaq. Hansı şirniyyatı daha çox uşaq sevir? Haşiyəyə al. Cədvələ baxaq. Ən böyük ədəd neçədir? 9. 9 sayı hansı şirniyyatı göstərir? Şəkərburanı. Gəlin qeyd edək. Deməli, ən çox uşaq şəkərburanı sevir. B bəndinə nəzər yetirək, ən az sevilən şirniyyatın adını yaz. Şagirdlərin sayını göstərən xanalara diqqət yetirək, ən az sayda uşaq hansı şirniyyatı sevir? Əlbəttə ki, qoğalı cəmi 3 nəfər sevir.
C bəndini oxuyaq. 7 uşağın sevdiyi şirniyyatı haşiyəyə al. Cədvələ baxaq. 7 nəfər hansı şirniyyatı sevir? Doğrudur, paxlavanı. D bəndi. Paxlava və qoğalı cəmi neçə uşaq sevir? Paxlava və qoğalın sayına baxaq. 7 nəfər paxlavanı, 3 nəfər qoğalı sevir. Onların sayları cəmini tapaq. 7 üstəgəl 3 bərabərdir 10. Paxlava və qoğal sevən uşaqlar şəkərbura sevənlərdən neçə nəfər çoxdur? Paxlava və qoğalı artıq tapdıq ki, 10 nəfər sevir. Bəs onların sayı şəkərbura sevənlərdən neçə nəfər çoxdur? 9 nəfər də şəkərburanı sevirsə, deməli misalımız olacaq, 10 çıxılsın 9 bərabərdir 1-ə. İş dəftərində olan digər tapşırıqları da yerinə yetirməyi unutmayın. Sağ olun, gələn dərsdə görüşənə dək. Salam əziz birincilər, bizim bugünkü həyat bilgisi dərsindən olan mövzumuz təbii fövqəladə hadisələrdir. Uşaqlar, gəlin görək təbii fövqəladə hadisələr nələrdir? Bunun üçün biz öncə bir neçə şəkilə nəzər salacaq. Diqqətlə şəkillərə baxın, daha sonra isə şəkillər üzərində müzakirə aparacaq. Mən sayacağım, siz isə bir-bir şəkilə nəzər salın. 1, 2, 3... 4, 5, davam edək, 1, 2, 3, 4, 5. Əziz ballar, şəkillərə nəzər salarkən orada olan obyektləri və bu obyektlərin niyə bu formaya düşdüyünə diqqət yetirin. Davam edək, 1, 2, 3, 4, 5. Növbəti şəklimiz 1, 2, 3, 4, 5. Əziz balalar, gördüyünüz kimi biz bir neçə şəklə nəzər saldıq. İndi isə mən həmin şəkillərin üzərində bir-bir sizinlə bərabər danışmağa başlayacağım. Gördüyünüz kimi burada bir gəmi təsvir olunmuşdur, gəmi dənizdədir və dəniz çox bərk dalğalanır. Burada göründüyü kimi bir fırtına baş vermişdi və həmin fırtına nəticəsində gəmi hətta öz idarəsini də itirə bilər. İkinci şəkilə nəzər yetirdikdə burada biz uçulub, dağılan binaları görürük. Hətta gördüyünüz kimi yerdə böyük çatlar əmələ gəlib. Eyni zamanda gördüyünüz kimi ağac da qırılaraq yerə düşüb. Üçüncü şəklə nəzər salsaq, burada açıqlı bir sahədə çaxan ildırımı və güclü yağan yaxşı görürük. Davam edək. Bu şəkildə isə biz meşənin alovlandığını, orada olan heyvanların əziyyət çəkdiyini və bu alovu söndürmək üçün göydən tökülən suyu, həmçində vertolyotu görürük. Əziz ballar, gəlin düşünək, bu hadisələr insanların müdaxiləsi nəticəsində baş verib, yoxsa təbiətdə öz-özünə yaranıb. Məsələn, bundan əvvəlki şəkillərə, yəni güclü yağan yağışa, ildırımın çaxmasına, eyni zamanda zəlzələnin baş verməsinə, fırtınanın, qasırğanın qopmasını insanların müdaxiləsi olmadan təbii şəkildə baş verir. Elə ona görə də bu cür hadisələrə təbii fövqəladə hadisələr deyirlər. Niyə təbii? Çünki təbiət tərəfindən baş verir bu hadisələr. Niyə fövqəladə? Çünki gözlənilmədən baş verir. Uşaqlar, bu hadisələrin baş verməsi nəinki təbiətə ziyan törədir, eyni zamanda insanların da müəyyən çətinliyi ilə, ziyanla qarşılaşmasına gətirib çıxardır. Məsələn, gördüyünüz şəkildə zəlzələ baş vermişdir və bu zəlzələnin nəticəsində insanların evlərinin dağılması, eyni zamanda insanların özlərinin də zərər çəkdiyini görürük, hətta təbiətin də zərər çəkdiyini müşahidə edirik. Və ya burada güclü çaxan şimşək, eyni zamanda güclü yağan yağışın da insanın həyatında müəyyən çətinliyi yaratmasına gətirib çıxarda bilər. Və ya gördüyünüz kimi meşədə baş vermiş yanğın, bu meşə yanğınıdır. Meşədə baş vermiş yanğın da digər canlıların həyatlarının sona çatması ilə nəticələnə bilər. Əziz ballar, bu cür hadisələr haqqında biz bugün öyrənəcəyik. Yəni, təbii fövqəladə hadisələrin sırasına, eyni zamanda biz meşə yanğınları ilə bərabər torpaq sürüşməsində çəkə bilərik. Bax, gördüyünüz bu iki şəklin arasında fərq ondan ibarətdir ki, bu meşə yanğınıdır və biz onu meşə yanğını ilə birləşdiririk. Meşə yanğını sözü ilə birləşdiririk. Digərində isə torpaq sürüşməsini görürük. Uşaqlar, torpaq sürüşməsi nədir? Torpaq sürüşməsi bir
kütlə torpağın bir yerdən hərəkət edərək digər yerə tərəf sürüşməsidir. Elə insanlar bu cür torpaq sürüşmələrinin qarşısını almaq məqsədi ilə çoxlu ağac əkirlər. Yəni, çoxlu ağac əkilmiş meşəli sahələrdə torpaq sürüşməsi baş vermir. Çünki torpaqda əkilmiş ağacların kökləri torpağın dərin qatlarına keçərək torpağı möhkəm saxlayır və beləliklə torpaq sürüşməsinin qarşısını alır. Növbəti gəlin şəkillərə nəzər salaq. Növbəti şəkillərdə isə biz 3 hissəyə bölünmüş bir şəkil görürük və bizdən həmin şəkilləri adlandırmaq istənilir. Bu şəklə nəzər salsaq, gördüyünüz kimi evlərin arasından güclü axan suyu görürük biz. Bu çay deyil, əziz ballar, bu daşqındır. Yəni, güclü leysan yağışlarından sonra və ya qarların əriməsi nəticəsində və çaylarda suyun daşması və beləliklə yaşayış yerlərində daşqının baş verməsi, selin yaranmasına gətirib çıxardır. Yəni, bu su basmadır. Gəlin, bunun adını yazaq. Su basma. Növbəti üçüncüyə baxaq. Üçüncüdə isə gördüyünüz kimi çox, həddindən artıq güclü bir külək əsir. Hətta külək o dərəcədə güclüdür ki, ağacların budaqlarını qırır, eyni zamanda damların üstlərini, yəni evlərin dam örtüyünü yerindən qopardır. Deməli, bu güclü küləkdir. Elə bunlar da təbii fövqəladə hadisələr sırasındadır. Gəlin, davam edək. Üçüncüdə isə biz yenə də torpaq sürüşməsini görürük. Gördüyünüz kimi torpaq sürüşməsi yolun üzərini örtüb və yolu zədəliyib beləliklə. Buradan artıq maşının keçməsi mümkün deyil, yəni yol yenidən təmir olunmalıdır. Burada isə torpaq sürüşməsini qeyd edək. Bu qədər uşaqlar. Biz bugün təbii fövqəladə hadisələr haqqında məlumat əldə elədik. Yəni, təbii fövqəladə hadisələr sırasına zəlzələ, su basma, güclü külək, torpaq sürüşməsi, sel, daşqın, meşə yanğını və s. aid ola bilər. Və bu cür halların qarşısını almaq üçün insanlar bəzən aciz olurlar. Yəni, heç nə edə bilmirlər. Çünki bu təbiətdə baş verən və birdən-birə olan hadisələrdir. Elə ona görə də onlara təbii fövqəladə hadisələr deyirlər. Amma, məsələn, biz torpaq sürüşməsinin qarşısını almaq üçün çoxlu ağac əkə bilərik və yaxud daşqınların qarşısını almaq üçün isə müxtəlif çaylar qarşısında bəndlər tikilir ki, bunlar da baş verəcək hadisələri bir az qarşısını alır. Belə əziz ballar, biz bugünlük dərsimizi yekunlaşdırırıq. Növbəti dərslərdə mütləq görüşənə qədər.